Avstraliyada koronavirus qurbanların sayı 6 nəfərə yüksəlib. Bu barədə Yeni Cənubi Uels Səhiyyə İdarəsi məlumat yayıb. Bildirilib ki, xəstəliyin son qurbanı 86 yaşlı bir kişidir. Dünən axşam Sidney xəstəxanasına dünyasını dəyişib. Bu, Yeni Cənubi Uels əyalətində qeydə alınan koronavirusun səbəb olduğu 5-ci ölümdür. Avstraliyanın baş tibb mütəxəssisi Brendan Murphy Avstraliyada yolxan koronavirus qurbanların sayının 454-ə yüksəldiyini söyləyib. Qeyd edək ki, Avstraliyanın baş naziri Scott Morrison bunun koronavirusun yayılma riskini artırdığını söyləyərək Avstraliyalıların ölkəni tərk etmələrini qadağan edib.